Fevralın 25-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeoroloji Xidmətindən son xəbərə verilən məlumata görə Bakıda və Abşeron yarımadasında arabir yağıntılı olacağı, bəzi yerlərdə yağışın sulu qarla qarışıq yağacağı, gecə və səhərin erkən saatlarında Abşeron yarımadasının şimalında qısa müddətli qara keçəcəyi gözlənilir. Günün ikinci yarısında yağıntılar tədricən kəsiləcək. Arabir güclənən şimal-qərb küləyi günün ikinci yarısında mülayim şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 0 dərəcəyə yaxın, gündüz 3 dərəcədək isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunundan 776 mm civə sütunundan yüksələcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağıntılı olacağı, sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Axşam əksər rayonlarda yağıntılar tədricən kəsiləcək. Bəzi yerlərdə arabir duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcə isti, gündüz 3 dərəcə 6 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə şaxta, gündüz 3 dərəcə 8 dərəcə şaxta olacaq.